Vatenden uzak olsak da canımız, gönlümüz, ruhumuz vatendedir. Selam değerli izleyiciler. Her vaxtınız hayırlı olsun. Bugün bilirsiniz ki, geçen akşam Xoy şehrinde bir zelzele yüz vermiş. Ve o felaket neticesinde çok insanların evleri dağılmış. Ölenlerimiz vardı. Ben ilk başta o ölen ailelere başsağlığı diyorum ve o yaralılara, çok sayıda yaralılar vardı. Onlara da çok tezlikle sağlık ve selamet diye arzuluyorum. Ancak biz de vatandan eşitleyik ve biliriz ki bizim rəsanəmiz yoktu. Yani devletimiz yoktu. Devletimiz olmayanda da bir millet, yalnız ve yalnız bir millet kalırıq. Ancak biz o boşluğu doldurmak için bugün bu programla kulluğumuzda olacağız. Çalışacağız ki en azı milletimizin orada olan derdini koyda olmayanlara, koya gidebilmeyenlere ve başka şehirlerde olan değerli soydaşlarımıza, dildaşlarımıza, vatandaşlarımıza buradan çatdıraq. Ve buradan qeyd edək ki, biz bir milletik. Birbirimizin yanında olmamız şərtdir. Ve bu felaketler aslında doğru da azdır, yüreğimizi azdır. Çok zorluk günler milletimiz yaşayırlar. Ancak bir taraftan da bir sınavdır, bir sınaktır, birbirimizin yanında durmak için. Daha zor işler görmek için de bugün bize bir imtihandır. Ne kadar birbirimizi destekleyecek, ne kadar birbirimizin yanında duracak. Ve sonuç itibariyle bunu düşünmeliyiz ki, biz millet olarak birbirimizin yanında duracak. Başkalarının başka kaygıları vardı, başka oyunları vardı. Hatta biz yok eləməli, ancak biz elimizden geleni əsirgəməyəcək. İstər Güney Azərbaycan içinde olsun, istər bugün Xoydakı kardeşlerimiz, analarımız, bazılarımız olsun, istər başka şehirlerden bugün oraya yardıma giden, ya yardım yığıb oraya gönderenler olsun ve istər o coğrafiyadan qıraqda, yani bugünleri Avrupa Amerikasında ve qurbət illerde səpələnən insanlarımız olsun. Biz kayıksız değiliz, kayıksız olmamalıyıq. İstər Güney Azərbaycanda üz verəndə hətta buradan Kuzey Azərbaycandakı kardeşlerimize seslenir. Biz sizden yardım umuruq. Biz Türkiye'den yardım umuruq. Biz İran rejiminden, faşizmden bir yardım umuruq. Zaten onlar bize yardım etmeyecekler. O sebeple de elimizi, kolumuzu sırmalamalıyıq. Elimizden geleni yapmalıyıq. Sessiz kalmamalıyıq. Herkes manevi destek, maddi destek, elinden ne gelirse mutlaka herkes da değerli dostum Mehmet Bey Rahmanifer ve Sayın Ahmet Bey Obali, Günas TV'nin müdürü de bu programda beraber olacak. Çalışacağız ki, necə yardım etmek lazımdır, felaketin boyutu ne kadardır, bu milletimiz ne işler görmesi lazımdır. En az oradaki felaketi dediğim gibi, belki bu televizyon vasıtasıyla. Az medyamız var, güçsüz medyamız var, ancak milletimiz bilirim ki güçsüz değil. Sesimizi duyacaktır. O kaygıları da ciddiye alacaktır. Ve milletimizi orada tek bırakmayacak. Orada kar yağır, sazaktır. Gecenin işte kalan adamlar var, uşaqlar var, kalınlar var, nuxuşlar var. Ve yalnız təxribatın altında kalıp, yani demek uçurup evlerin uçmasının duvarların altında kalmak değil, eşit soyuqdan da helak olabilecek adamlar vardı. Biz onları kurtarmalıyıq. Bu meselenin önemini burada sizinle müzakirə edəcəyik ve necə dediğim kimi, bugün iki değerli dostumuzla da beraber onların da fikirlerini öneceğiz bu felakete hakkında. Mən söz vereceğim değerli Ahmet Bey Obaliye'ye buradaysa. Ahmet Bey sanki hala bağlanmayıp, Mehmet Bey burada. Mehmet Bey, sizden alak yani ilk fikrinizi ve duygunuzu bu felaket meselesinde necə olur? Buyurun, sizden eşitək. Ve sizi ve hürmetli izleyicilerimizi özellikle Xoy şehrinden gündemsi bu soyuq havada bizi izleyenleri, onlar ki elbette evleri dağılmayıp evde oturabilirler ve bizi izleyebilirler. Bilirik ki, bir çox kətlərdə, bəzi kətlərdə hətta %80, özür dilə, %80 evlər dağılıblar. Hətta şəhrin içində, indi bu proqramda təbən bunları danışacağıq, şəhrin içində bir çox evlər dağılıblar, yıxılıblar və təbən bunlar indi bizi izləyə bilmirlər. Amma
Onlar ki her halde bu imkanlar var, bizi izleyirler. Onlara da bir özel selam vardı, baş sağlığım var bütün Azerbaycan'a ve özel olarak yine Xoy şehrinin demek olar Türk milletine. Ahmet Bey Obalda ikinci bölümde fikir edirəm. Bizim programa katılabilecek. Çoğun Azerbaycanımızın kuzeyinin de televizyonları ile indi elan ki biz burada danışırıq. Xoy şehrinde yüz vermiş olan bu zelzele hakkında özel programları var ve Sayın Ahmet Bey Obalda o programa katılmak zorunda kaldı ve ne yaxşıdır ki Məsud Bey, hele biz təbən bir zelzelden danışacağız, hele bu birliğimizi, bakın ki bir nəmsi, indi elan sən İran televizyonuna bakçınan, Fərq Eləmir radyolarına bakçınan, BBC Farsaya bakçınan, İran İnternəşnala bakçınan, Fərq Eləmir, yani istəyirəm deyəm, istər hükumət olsun, istər hükumətin müxalifləri olsun. Mən dünəndən izləyirəm xəbərlərini, saytlarına baxıram, televizyonlarına oturup baxmağa təbən o qədər vaxtım olmur, amma izləyirəm. Görürəm ki, 100 dənə xəbərin içində bir 3-4 sətir də Xoyun zəlzələsinin haqqında xəbər gedir. Selebritlər haradasa ölüblər, bağışlayın belə deyirəm, la, belə açıqçasını dilə gətirməliyəm. Hər bir olay olanda ne cür deyim, bunlar özlerini aziz salmak için story koydular, filan edirlər, tweet vururlar. Bu ləhsiyyəcən en azı susurlar. Ona göre ben bunu ölüm sessizliği adlandırıram ve ona göre deyirəm, haradasa ölüblər. Ama böyle bir durumda yaşasın Azerbaycanımız, yaşasın Kuzey Azerbaycanımız ki bizi gerçekten bir millet olmak ruhunu canlandırır ve böyle bir durumda da bizim sesimiz olmağa çalışır. Sağ olsun. Məsud Bey, söz çoxdur danışmağa. Yani dünən bilirəm ki siz de eşittiniz, elə eşidən an ilə ikimiz de beraber idik, zaten bir toplantıdaydık ve toplantıyı tərk elədik. Bu çok üzücü bir xəbər idi. Daha öncə Xoyda bir zəlzələ gəlmişdi. Hələ onun demək olar, vurduq xəsarətlər cübran olmayıblar. Yani dövlətsiz bir millətdir, siz dilə gətirdiniz. Keşke sadece dövlətsiz bir millət olardıq, işğal olmuş bir millətdir. Doğrusu başımızın üstünde bir işgalçı da vardır. Ama bu aldığımız haberler esasında, yayınlanmış videolar esasında ve içeride özel olarak Xoy şehrinde olan demek olar milletimizin bize tattırdığı haberler esasında çalışacak bu mevzu değerlendirerek hem hükümet bakımından hem millet bakımından yani ne işler görülmelidir, ne işler gerek görülürdü ve görülmür, bunları danışacak. Ben de bir mukaddeme olarak Məsud Bey istedim evvelde bir selamlaşam hürmetli izleyicilerimizle. Buyurun, bəhsi siz hardan başlasanız biz de oradan, ben de oradan devam ederim. Buyurun. İlk başta o birliğimiz ve beraberliğimiz çok çok önemlidir. Yani ben düşünürüm ki bakmayarak şey, vakitte bakarsın ben özüm əslən izləmirəm ki, faslar nə yazdılar. Yani bir ətisi yazıblar. Hə, bir orkoyda da bir deprem oldu, bir zəlzələ oldu, bitti getdi. Onlardan başqa da intizarım heç yoxdur. Heç de rahat değilim. Ne yaxşı ki, sizin yazmasınlar. Ve bunu milletimiz bilsin ki, özlerinden sevə başqa bunların dostu yoxdur. Bunu bir millet olarak şərəf biz məmlilməmiz lazımdır. Cahtan, Mehmet Bey, başımıza bela yağmayınca biz kimik? Necə bir-birimizin yanında olmağa da qədrini bilmirik. O sebeple de büyük bir imtihandır. Dedim ki, büyük bir sınavdır. Millet olarak birbirimizin yanında durmanın sınavıdır. Biz hemen millet değil mi? Türkmen Səhradakçısı hatta hükümetten daha çok yardım ettik. Biz öyle değil mi? Şimdi ben ihlacı görüyorum ki, mesela Qaşqayılar, biz necə yardım etmemiz lazım? Oraya ne götürmemiz lazım? Dedim ki, oraya Xoya gitmeden hiç gerek yoktu. Oradaki milli tanıdığınız insanlara müraciət edin. Onlara pul göndereceksiniz, her ne göndereceksiniz, onu alıp onları paylaşacaklar. Yol sadır alacaksınız, başka imkanatınız vardı, gönderin. Yani özünüz gitmeye kadar gerek yoktu. Yani gidersiniz, Xoyda trafik yaradarsınız, Təbriz'den gidenler, Urmiya'dan gidenler, Selmas'tan gidenler, bir çoxları benmiş, akşam süpe kimin, yani hiç ben yatmamışım, gerçekten de yok, dava dermanla böyle ayak istedim, baş ağrım kadar çok idi. Hatta siz, ben de televizyona sıfak dedim, istedim diyeyim şey yok, böyle başım ağrıyor, ama gördüm ki yok, bizim de vazifemiz var.
Bizim de cürəbimiz var. Bizim de ürəyimiz oradadır. Neyse ilk başta dedim, doğrudan da bizim ürəyimiz orada çarpınır. Ve hatta daha da çok əzab çekirik. Əzabın en büyük nöqtəsi elə Məmməd bəy, siz mənə yaxşam dediniz məsələydi. Bir tane adam ailəsini doğru düzgün danışa bilmir, təmas qura bilmir. Görə nə şəkildə başlarında nə bəla vardır. Yani dəyərli, əziz millətimiz. Biz oturup başka bir memleketdə rahat rahat yaşamırıq. Yox. Az qədər bizim dərdimiz daha da dərində. İstəmirəm çox bu özel bu qoydelinə rahatlıq bir gündə öz dərdlərimizi də burada paylaşalım. Ancaq keçəkdir bu. Tammağın olmaz. Deməməklə də olmur. Yəni başqaları elə düşünürlər ki, bəbəx deyilsin dələn o tanınmış günərməndilər. İçəridə. Hələ səssizdir. Hələ yatıblar. Heç kəsin xəbəri yoxdur. Və bəziləri öz ciblərinə də salışırlar. Bəli, bu da olacaqdır. Mən düşünürəm ki, millətimiz özləri öz doğru yollarla, doğru adamlarla, onların hesablarına pul tökürlər, ona nəyə yardım edirlər, mənəvi maddi yardımlarını özləri seçə bilirlər. Biz heç vaxt buradan demeyeceğiz, demirik də kim doğrudur, kim yanlışdır. Bəlkə özəl olaraq şəxsi hesablarımızdan, Məmməd Bey olsun, mən oğlum ya başqa milli hərəkətin insanları olsun, orada bir şeylə paylaşırlar, bəzi adamları tanıdıqları əsasından, onların şumarı hesabını da paylaşırlar, onların adresini də şumarı telefonlarını da paylaşırlar. Bu o demək deyil ki, biz onların irtibata girmişik və qəti yəqindir. Yox, biz adamları tanıyırıq. Bilirik ki, o millət üçün çaba göstərən insanlardır. İnsanlar indi yardım edəcəsi Hilal Əhməd tərəfində eləyəcəsi eləyin. Yəni biz indi o vəziyyətdə deyirik, oturaq, duraq, bəzi məsələlərə barmaq uzadaq, bəzi məsələlərə çox diqqət alaq və millətin bir ürəyini bulandıraq. Yox, biz böyük millət olaraq əlimizdən gəlir. Mənim vicdanım nə qədər rahat olacaqdır ki, millət orada bir insanların evləri tökülüb, dağılıbdır. Kətlər vardı 90%. Yəni, ələn kətlərdə, yəni elə kətlər vardı, heç bir dincələn yer yoxdur. Yəni, bir səqv yoxdur onun altında olsunlar. Hamı dışarıdadır, hamı eşikdədir. Bilirsiniz, geçen gün deyilə qar da yağdı. Biraz önce de mən xəbər aldığıma göre qar sönüb yağış olub. Yani qar, yağış, yani bu fəlakətdir. Fəlakət üstə fəlakətdir deyən. O səbəblə də bizim böyük bir fürsət düşür əlimizə. Hər yerdə, Güney Azərbaycan hər bir yerində hər bir fəlakət üz verə bilər. Bizi bir dövlətsiz bir qoy deyirlər, yazıq bir millət olmuşuq. Bir tərəfdən o sistem altındayıq, zoraqlıq altındayıq. Çevrəmiz quraqlığa çevirirdi. Bəli, Urmuzgölü quruyubdi. Bunların hamısı əl-ələ veribdi. Əsli amil deyil, amma əl-ələ verən amillərdir bu zəlzələlərdə. Bunları araşdırıq zaman-zaman danışanda boş danışmırdı. Bu fəlakətlərin daha da böyük boyutlarını Məmməd bəy biz rəsli yazarıq. O səbəblə də hazırlıq olmamız lazım. Onun da əsas hazırlıqsı var. Biz yoxsul bir millət deyirik ki, gücsüz bir millət deyirik. Az bir millət deyirik. Biz güclü və çoxunlu olan bir millətik. Bizim vətəndaşlarımızın başqa şəhərlərdə, başqa ustanlarda, başqa məmləkətlərdə çox gəlirli adamlarımız vardır. Yəni yardım edələsələ Cumhur İslamı ondan yardımın yanında sıfır belə deyil. O səbəblə də deyin buradan çağırırıq. Mən bu cümləyini verəcəyim sözünüzə. Deyin buradan çağırırıq. Hər kəsin vəzifəsi nədirsə onu yerinə yetirsin. Bu millətin əgər biz evladı yıxsa özünüz aynanın qabağında durun və onu qəbul edin ki, sən bir evladsan, əlindən nə gəlir? Bu önləri baş ağrı olsa, hər nə mənim olsa, özəl olaraq da bir proqrama çıxıram. Mən biraz öncə bir şey storylər paylaşdım və siz də paylaşmışsınız, baxdım. Həmən 10 dəqiqə ondan sonra o hesablara pul göndərənləri gördüm. Doğrudan da duygulandım. Əsən ağladım da, sevincdən ağladım. Dəhtdən yox ha, yuxusuzluqdan yox ha, baş ağrıdan yox ha. Doğru, dəhtdir. Özləmdir, adamın özəl və qodeli ailə, həkəsin ailəsi oradadır, çətinliklərdir, bəli, bizimkilər də istisna deyil. O millətin içində elə mənim də ailəm, o qardaşlarım, anam, bacımın evləri dağılıbdır. İstisnasız hamımızı dağılıbdır. Və bilirəm ki, millətimizin bir çox insanın evləri dağılıbdır, illa ki də kətlərdə. Bir dənə də bir şey işarə edeyim, söz verəcəyim sizə. Başqa bir şey ki, məni çox incidir, narahat eləyir, bu məsəkənin mehridir. 4 il, 5 il üstündən geçmiş evlər darmadağındırlar. Yəni, bəzi kətlərdə bəzi evlər, suvaq evlər qalıb, amma bunu özlər fərmaşı, özlərini təhid elədi, özlərini həq kəsdilər, özlərini həm karfərma oldular, həm mucri oldular, həm peymankar oldular, həm də millətin pulun yedilər,
Ve sütunlara bak, sütunların içleri boştu, beton yerine boştu. Yani bu hıyanetleri görünce içim yanır. Diyelim ki bunu derdinizi derman tapmamız lazımdı. 4 ilde 5 il sevmeyipti. Betonarme ev tökülüp dağılıptı. Koyda şehreki sefa padgan erteşin padgan ruberusu. Hamı buranı təxliye eləməli lazımdı. O şehreki sefa Mehmet Bey 6-7 il bundan önce yok idi. 10 il bundan əslən, 10 il bundan önce orada hiç bir ev yok idi. Yani orada evlerin ömrü 10 ili doldurmur. Ama hiçbir şey kalmayıptı. Bu ne demektir? Bu demektir yetim millet buna diyorlar da. Devletsiz millet buna diyorlar da. Evler köhnədir, tökülür, tamam tökülür. Hiçbir organ yoktu bunları tezelli. Hiçbir kodelim, devlet bize bakmır. Bunlar hamımız bilir. Aman çok yazık bir şeydi. Yani sen hesap edersen herkes özler, felleği tayin ettiler, verirler. İndi gel tezlerinden bir proje de koplar. Söz uzağını bağışla Mehmet Bey. Tezden ben beri eşittim ki 500 milyon bile abez verirler. Sonra da benden 5-6 milyon verirler ev düzeler. 5-6 milyonun ev düzeler. Kime verirler pulu? Soruşacağım sonra deyirler ki o pulu 500 milyon bile abez verirler adama. Ki de kımdan çıkadı. Sonra da başka pulu hiç kimse vermirler. Verirler mühendisliğe hemen mühendis. Çok da bağışlayayım. Çok çok üzülüyorum. Ben bu şeyde alanında çalışan birisiyim. Birçok mühendis dostum vardı. Aman teessüfle bu hükümetle el ele veren mühendislerin %90'ı maalesef haindiler. Şimdi hemen projenin tezlerinden bir şey izleyiciler. Ne menedir? Pulu vamı verirler mühendislere. Mühendisler diyecek hardan mesali ha. Mühendisler tehdit edecek nazi peymangar cahdi. Yani yiyecekler. Millet gene durur boşluk çıkacaktı. Bu felaket bir yerden durdurmak lazım. Yani bunları durdurmasak günü günden bu felaketleri başka boyutları yaşayacak. Günü günden en küçük sırsıntılarda, en küçük ve godeli silkelemelerde milletimizin başında evleri tökülecektir. Bunları bir yerde durdurmak lazımdır. Belki de biraz mağazından eşeğe çıktım. Belki de diyeyim, dert üstüne geldi ancak. Ben burada nokta koyarım Mehmet Bey. Buyurun sizden eşeğe. Durumu, son durumu nice değerlendirirsiniz. Ne etmemiz lazımdı? Üç Məsələn, yan. fərqli mövzuları burada dilə gətirdiniz və mən belə düşünürəm bunları bir-bir qabağa gedək və hamısını ayrı-ayrı, yana ayrıntılı olaraq burada danışaq və üstündə dayanaq yaxşı olar. İlk başta o 500 min ki dediniz, yani baxın mən 4 il, 5 il, 4 il bundan öncəki demək olar İranda yaşayırdım. 500 min səhlədə 1 milyonuna girirdim süpermarketə, nəhayət bir plastik vəsait alıb çıxabilirdim. Yani iki plastiği de doldurmurdu, bir plastiği. Ve indi o ki ben bilirim 500 binden yani nezir deyim, sen bir süpermarkete girip ve çok sade bir şeyler alıp çıksan bile 500 binin orada kurtulacak. Yani bu insanların şuuruna ve insanların şerafetine ve insanların demek olar insaniyetine şu tohindir ki diye sen ben 500 bin yardım edirim bilavet. 500 min yer seçten de indi orada yaşayanlar bilirler ki hatta 3-4 kilo meyveden ile dediğim gibi sade bir verme sağlasalar ile 500 min doldurur. 500 min yeşe gelmezsin. Zaten o ülkede bir nemti kıymetlerden az çok. Hala biz biraz uzak olsak da az haberimiz olsa millet ki orada yaşayır. Çok yaxşı bilir ki orada durum nəzirdir, qiymətlərin durumu nəzirdir. Harada qalar ki bundan gələrlər, ev düzəldələr ya ev təmir edirlər. Yani çok belə adam gülür, belə aslında yana yana gülür. Yani bunlar insanların nə mənə hesab edirlər. Bunlar Azərbaycan millətinin nə mənə hesab edirlər ki, belə bir rəqəmlərdən dururlar burada söz atırlar. Baxın Məsud Bey, bir tane mesela ben de dediğim gibi çok meseleler dile geldi sizin söhbətlerinizde. Ve fikirlen bunları bir üstünde dayanmak lazımdı ve hatta tozu vermek lazımdı. O ki işare elədiniz, məskənin verirler. Ben de aldığım haberler esasında ittifakən Xoy şehrinde lap çok təxrib olan demək olar vahidler ve evler ile hemen bu məskənin mehrilerdiler ki, devletin öz elinde siz dediğiniz gibi sermaye gozar da devlet, demek olar peymankar da devlet, müşavir de devlet, sahibkar da devlet, hamısı devlet. Ve netice de bu oldu ki, indi gözümüzden görürük ve bazen dediğiniz gibi o çiğ kərpicinden düzeltilmiş evler, işlenmiş evler dayanıp ama bunlar dayanmıyor. Yani bu faziyaya farklı yönlerden bakmak lazımdır. Birçok faziyaları
Söz-sözə gələndə deyirlər zəlzələ Allahın bəlasıdır. Yox, Japonda 8 Richter zəlzələ olur və heç ittifaqda düşmür. Zəlzələ Allahın bəlası deyil, zəlzələ insanların şuursuzluğunun bəlasıdır, insanların oğurluqlarının bəlasıdır. İstəyirəm bu söz deyəm. Yəni biz bugünlərimizi 21-ci əsrdə yaşayırıq. Bugün Allah bəlası deyə çox şey ən azı yoxdur. Əyə deyəm, heç şey yoxdur, çox şey yoxdur və ərzadə eləyə bilirlər, düzənə gətirsinlər, nəzmə gətirsinlər. Bir dənə də amil vardır. Burada Məsud bəy bir çox dövlət tərəfindən yayınlanmış olan xəbərlərə millətimiz heç vaxt inanmasınlar. Çünki bunlara baxacaqlar ki, elə bir xoyda güldü, bülbüldü, gülüstanlıqdır, bülbüllər oxuyurlar. Mən üçün ara sıra dediyim kimi, mən baxmalıyam, yəni bu məfhumda baxmalıyam ki, istəyirəm görəm onlar nə deyirlər. Hələ bunlara inanmaq niyyətinə baxmaq lazım deyil. Yəni elə hətta dünən gecə elə danışırdılar ki, elə bir xoyda heç kimsə gecə eşikdə qalmayıbdı. Bunlar o qədər rəis İlal Əhmərin söhbətini deyir, amma burada rəis sazman İlal Əhmərin. Nəinki ustanın İlal Əhmərin. Elə danışırdı sanki kimsə gecəni eşikdə qalmayacaq. Elə bunlar ilk saatlarda yetərincə çadır, sifəti və istidici, indi deyək ki, yərmayışı orada deyirlər da biləxərə buxardan, hər nəminə vəsilədən, hər nəminə amadə ediblər və heç müşkül yoxdur. Bir halda ki, bugün səhər elə biz baxdıq, gördük, xoyun Hilal Əhmərin qabandı, nə qədər izdiham vardı və çadır müşkülləri vardı. Bunları biz nəzərdə alaq. Yəni, istəyirəm bunu deyəm, ilk başda çox bu dövlət orqanlarının tərəfindən yayınlanmış olan xəbərlərə güvənməməlidirlər. Onun üçün sözü əyə başdan başlayan Məsud bəy, bizim Vərzıxan zəlzələsi kimi böyük bir təcrübəmiz varımızdır. Həm rəsani iş görə bildik o zaman və həm mali və demək olar maddi yardımlar məsələsi. Yəni o ruhi işləməklər. Bunları bir-bir danışmalıyıq, mən belə düşünürəm. Muntaha əvvəldə bu ki deyirəm, rəsani işi də özümüz görməliyik və bu xoyda olan özəli olaraq milli faalların boynuna düşür. Əlbəttə bu internetin vəziyyəti ilə nə qədər bu işi yerinə yetirə biləcəklər özü də söz konusudur, özü də məsələdir. Mən yəni faciədir, baxın biləsə üzr istəyirəm, izləyicilərimizdən də. Elə burada indi əl-an bu proqrama çıxmadan öncə bir dənə tweet paylaşdım. Qoy onu burada oxuyum. Yazmışam ki, zəlzələ vurmuş insanlara yardım eləmək ürzə istəyir, iradə istəyir. Bir də Poçvani Mərdumi, farsa yazmışam. Siz şey, bunların heç biri sizdə yoxdur. Yəni, nə ürzəz var köməklik eləyəsiniz, nə iradəz var, nə istəyirsiniz, nə də mərdum vardır ki, sizə köməklik eləyə, ta köməklik eləyəsiniz. Ən azı bu quruhay dağ tələbi mərdumi ki təşkil tapır. Bunların qabağını almayın və biraz da ola məsəl interneti şol eləyin. Yəni biraz da onu bir atın qonu cəmaat gözü bir-birindən xəbəri olsun. Bunları niyə deyirəm Məsud bəy? Baxın, həman Vərzıqan zəlzələsini nəzərdə alaq, Miyana zəlzələsini nəzərdə alaq, onun qabaqçı zəlzələsini nəzərdə alaq və hətta Kirmanşah zəlzələsini nəzərdə alaq. Yəni, bunlar o zəlzələlərdirlər ki, düz daha ondan öncə Ərdəbil zəlzələsi var idi, mənzil zəlzələsi, bunlar ruh var mənzil, bunlarda daha çox bizim yadımıza gəlir. Vəli bu üç dənə də biz yaxından ilgiləndi xəbərlərin yada alındı. Xəbərlərdən istədik xəbərimiz olsun, istəyirəm bu söz deyəm. İran hər zaman bu zəlzələlərdə çalışar xəsarətləri və özəlliklə ölülərin və yaralıların sayısı ən azı 10 qat az dilə gətirir. 10 qat az dilə gətirir. Bunu təkidlə deyirəm. Bunun fərqli illətləri vardır. Bir, öz nəzərində əməliyyatı rəvanı. Yəni, caməni biraz aram eləsin, caməni həyəcana gətirməsin. Bir budur. İkincisi budur ki, məsul et, dünyada bunun təbəatı vardır Cümhur-i İslamiyyin əleyhinə. Yəni, vəxti deyək ki, mənim ölkəmdə 6 Richter zəlzələ gəlibdir. 6 Richterlik zəlzələdə, məsələn, 2000 nəfər yaralanıb. Gələn xoyda qətən yaralıların sayısı 2000-dən yuxarıdır.
Bunlar özləri buradan 1000 nəfəri təqribən təyin edirlər. Bəli, ən azı 2000-dən yuxarı yaralı vardır. Yaxşı. 7 nəfər zat ölü, ki, mən fikirləyəm özləri üçün buradan təyin ediblər. Qətən bunun sayısı bundan. İndi, niyə bu işi görürlər? Açıqçasın deyəm, hər hansı dünyada üzlərinə tükrədim. Ki, sənin ölkəndə 6 dərəcə, 6 Richter zəlzələ gəlib, sən o qədər ürəksiz bir dövlətsən, o qədər başarısız bir dövlətsən ki, 6 Richter zəlzələ sənin ölkəndə böyük fəlakətə bahis oldu, yol açdı. O, yani dünyada bir normlar var. Bir zelzeller mordunda təxərə baxırlar, görürler başka ölkələrdə nə qədər xəsarət meydana gəlir. Zaten 6 Richter zelzele bir Japonda gəlsə, yani bir nəfərin burnundan da tamam. Onun üçün bunlar bilərəkdən, mən bir dənə nümunə sizə deyim, Kirmanşah zəlzələsində, zəlzələdən bir təqribən 7 saat zat sonra idi. Bunlar Kolle Kirmanşahın zəlzələsinin məsumlarını, yaralılarını 200 hududunda elan elədilər. Hələn dəqiq rəqəm yadımda deyil, bir dəxərən neçə il bundan qabaq. Bəli, 200 hududunda elan elədilər. Mən həman ləhzə zəhv vurdum. Kirmanşahda bir dənə İslamabad-ı Qərbi var da. Balaca bir şəhərdir, çox balaca şəhərdir. Orada tanıdığım birisi var idi. Səhv vurdum, ondan danışdım, dedim, Məmməd, nə deyirsən? Əlan, mən burada İslamabadın bimaristanındayam. Ən azı 200 dənə yaralı ilə bizim burada vardı və nə təx var, nə bizzat bimaristanın həyətində, salonlarında da yer yoxdur. Həyətində hər hansı bir tərəfdə uzanır. Yani bir dənə balaca şəhri Kolli Ustanın demək olar amarı kimi bunlar irayə verirlər. Bunlar bir məsələlərdir ki, biz gözümüzlə görürük deyirik. Onun üçün, qətən onun üçün bu fəlakət, yani bu bizim düşündüyümüzdən və bunların dediyindən daha yuxarıdır. Daha yuxarıdır. Və bunun üçün də biz yine de deyirəm, məsələn, qayıdaq Vərzıxan zəlzələsinə. İşler görüldü. Ve bir gün o təcrübədən yola çıxaq. İstəyirəm bu sözü. O təcrübədən bir rəsanə ve media, özümüz səsimiz olur. Bakın, Bərzıqan zəlzələsində eğer Cunaz TV olmasaydı, İran televizyonu mutlaka bu məsələni puçeş vermek istəmirdi. Unutmayaq ki, düz Bərzıqan zəlzələsi baş verdiği gecə İran televizyonu Xəndivanə pəxş elədi. Fəndivanə idi, bilmirəm, bir tane zor tənz bərnaməsi var idi, onu bəxş edildi, unutmayın. Yaxşı, Fars opozisyon televizyonlarının da yine təklifi bəllidir. Onlar da çox qəşəng bilirik ki, aslında. Tamam. Onun üçün o videolar ki, çəkildi, orada millətimiz özü çəkdi. Həm o yardım getirmələrdən, həm o zəlzələnin o viranlıqlarından və xarablar ki, demək olar ortaya çıxdı. Təxriblər. Bunlar idilər ki, Cünaz TV-də yayınlandılar. Yayınlandığından sonra opozisyon Fars medyası da məcbur oldu puçeş verir. Eynən bir dənə dair misal vurum Məsud. Mən istəyirəm bir gedək qabağa. Əvvəl istədim bu rəsanə məsələsini elə mətrəh eləyəm. Təbən yardımlar mövzuunda da fikirlərimizi dilə gətirəcəyik. Əvvəl bu rəsanə çox mühümdür. Yəni əvvəl gərək bilək ki, orada nə vardır? Açıqçası. Əgər bir gün nəyimsi biri istəyir zəndandan köməklik yolluya, əvvəlcə bilək ki, orada nə ittifaq düşübdür, nə köməkliyə ehtiyacdır. Tamam. Bu işi ki, İran televizyonu görməyəcək. Bu işi ki, BBC Farsda görməyəcək. Bu işi ki, Mənoto görməyəcək. İran International görməyəcək. Bu işi biz özümüz görməliyik. Yəni, özümüzün rəsanəmiz olmalıyıq. Əvvəl bunu öyrənməliyik. O işi ki, təkid edirəm, neçə il bundan öncə biz Vərzıxan zəlzələsində gördük və başardık. Və ikincisi, Hədis Nəcəfinin demək olar qətlə yetirməsi məsələsində yetir, gördük və başardık. Baxın, Hədis Nəcəfi də qətlə yetiriləndə, öldürüləndə bir əldən Cumhur İslam mediası kollən danırdı və inkar edirdi. Bir əldən Farsı BBC-dən tutdu, İran İnternəşnaldan tutdu, hamısı əmma əgər və şübhət ol deyirdi. Amma biz bunu başardıq. Dünya rəsanələrinə təhmil eləyək ki, bu qız var idi və bu qızın adı Hədis Nəcəfi idi və bu qız çıxdı və şəhid oldu. Xiyabana çıxdı və şəhid oldu. Amma bunu biz başardıq. Elə bu internet vasitəsi.
Tamam. İstəyirəm bunu deyəm ki, bu təcrübələrdən yola çıxaraq. İlk başda o işi biz görməliyik, Məsud bəy. Dəqiq və doğru düzgün bilgilər. Xəsarətlər nə qədərdir? Bəzən abartmalar da doğru olmurlar. Yəni, iğraq eləməklər də doğru olmurlar. Çünki bahis olur ki, səlbi məsuliyyət olursun. Yaxşı. Dünən biri ilə məsələn danışırdım. Zat mənə deyir ki, hər nəyimiz dağılıb, tökülübdür. Sonra biraz danışandan sonra belə bilirəm ki, bunların məsələ dağılıb deyəndə biraz da qaşıqları sınır, biraz divarları çatır. Baxın, bunu mən bir jurnalist olaraq qurup məsələn belə müntəqil eləsəm, etimad aradan gəlir. Və doğru düzgün xəbərlər yayılır. İstəyirəm bunu deyəm. Doğru düzgün əvvəl o xəbər axışı sağlanan. Bizim başqa şəhərlərdə olanlarımız bilələr ki, orada faciə nə həddidədir, nələr ehtiyac var, əgər yardım yollayacaqlar, haralarda daha çox təxribat üz veribdir, haralarda daha çox fəlakət var, haralarda daha çox ehtiyac var. Buna bir dənə biz rəsanə işi deyirik. Rəsanə lüzumən o deyil, yəni televizyonla olar. Rəsanə ilə bu cep telefonuyla, bu işi ilə ola bilir və bu işi yerinə yetirmək olur. Bəs əsas sözüm mən bu bölümdə istəyirəm bunu deyəm ki, Cumhur İslami'nin ve zaten hiç o biri Fars medyası da bir guşesinde, bir bucağında elan saxlayıblar bu xon haberlerini. O kadar da gündemde ciddi haberler gündemde dalbadal yüz verir bilirsiniz. Dünen İsfahan'dan tuttu bazı şehirlerde bazen intizarlar yüz verir. Ve eyni halde bu siyasi faaliyetler, mübarizeler, bilhassa bunlar hamısı el ele verirdi. Xoy haberi haşiyeye gelir. Bir, bu xəbəri canlı saxlamalıyıq, diri saxlamalıyıq. İki, rəsmi televizyonların dediyi xəbərlərə güvənmirik və inanmırıq. Çünki daha öncələr, dəfələrlə bunların yalan danışmaqlarını görmüşük. Əgər onlar, bax, dünən gecə danışır deyiz, benzin mordunda heç şəmbut yoxdur. Daha öncədən çox maraqlı da bir söz dilindən qaçdı deyib, dikbini eləmişik və zəxirə depolarımız, anbarlarımız doludur. Burası bir gülməli bir sözdür. Yani siz zəlzələni pişbin eləmişdiniz ya ayrı bir izadı pişbin eləmişdiniz. Bunu mən başa düşmədim. Ama İran televizyonundan eşitdiyim söz deyirəm mən. Hər halda bir av benzin moridində heç şəmbut yox. Bugün səhər videoya baxıram orada cəmaat göndərib. Uzun uzun bir dənə səhv vardı cəmaat benzin səhvində. Baxın bu rəhsana iki budur. Rəsanə işi budur. O video göstərir ki, o məsul yalan danışır. Ya o biri video ki, bugün nəmsi Xoyun Hilal Əhmərinin qabağından təkilib və göstərir ki, bəlkə 5-600 nəfər adam orada yığışıblar və heç kim də onlara cavab vermir və bunlar sadəcə bir çadır axtarırlar. İmkan verir ki, dünən gecə, hələ bugün ötür günə, dünən gecə, Sazman Hilal Əhməri Kulli Keçvərin məsulunun dediyi söz yalan. Hamıya çadır vermir. Məsbət, buyurun sizdən işte mən xahişim bu deyilir. Bir-bir bunları qabağa getməmiz lazımdır, bunları danışmamız lazımdır. Bəlkə istəyəsiniz siz de bu media baxımından bir nəzərlərinizi dilə gətirəsiniz, baxışlarınızı ortaya qoyasınız. Qətən ondan sonra yardımlar, mən tövsiyəm cisarətimi bağışlayın, yardımlar nədir, yəni hidayət olunmalıdır, bunları danışmalıyıq. Buyurun. Mehmet Bey, rəsanə çox önəmlidir. Bəyək dediğiniz kimi bu qədər çadır göndərdik, ama dedi, yine de videoda belli idi. Hatta orada oranın o bulanlıqısından da eyni bu sözü deyir ki, burada bir şey yoxdur. Siz burada yani boşuna başlayırsınız. Bakın, elə Türkçe öz ana dilimizde deyir, burada gəlibsiz, burada hiçbir şey yoxdur. Bize bir şey gəlməyibdir. Dedikleri yalandır. Bakın bu cümləni orada bulanlıqdan, mikrofondan deyilir. Yani o rəisin dediği söz bu video ilə heç lazım deyil qanuna gidersen, lazım deyil bir sənət gətirirsen. Yani behtəri sənətdir. Bu ne demektir? Bu demektir ki, rəsanət çox önəmlidir. Her ne de rəsanət önəmlidir. Eğer bizim her elimizde bir cep telefonu varsa ve felaketi görürük. Sözde deyil, yazı da deyil. Yazı sənət iqrək sənət olmur. Videonun qabağında. İlla işte bu gibi vəziyyətlerdir. Şimdi sen bunu göründü, daha da güzel gösterebilir. Hiç lüzum yok sen danışasan. Danışmak sen danışçınan ama danışmasan da zaten ile video özü her şeyi gösterir. Video tutmak. Elenen bizim video tutacak ve o hatta bir guzarış tahyi edecekti.
adamlarımız çox çox zəif durumda. Mən biraz bu programdan önce 5-6 tane yaxşı herifiye herkes yakaladım, gördüm. Kanalların birinde gördüm. Orada insanların o soyuqda, qarda, zorluk çekmekleri, yani gözleri dolup bir koca kişinin gözleri dolup da az kalır ağlasın. Ya çıkılı uşaqların pətinin altında, qarın altında tutmaqlarını. Baxın, buna deyirlər əsanə. Buna deyirlər profesionallıq. Buna deyirlər iş. İşçi dünyanın her bir noktasında hiç lüzum yok hansı dilde olsun. Her bir noktasında her yerde yayıldı. Hansı dilde olsalar bu dilde bizim dilimizi bilmeseler de o əkiz onlara danışacak ki burada ne zorluk vardı. Biz haqqaniyyətimizi, biz məzlumiyyətimizi rəsanəylə, doğru düzgün film çəkməklə, əkiz salmaqla biz profesionallaşmalıyıq. Ona cəhətdir ki dünyada biz səsimizi yaydıra bilirik. Zaman zaman deyirəm ki bizim zaman istəyirsə yaxalayaq. Geri çəkdiyində o gücümüz var. Doğrudur, zəif rəsanəmiz var. Amma yaxalayanda yaxalayırıq. Məmməd bəyin səsinə bayaqlar işarə elədi. Baxın, həmən deprem Bəmdə de gəlmişdi. Gedin baxın Bəmin vəziyyətinə. Yəni biz böyük olay üz verdi, günü sabah unuturuq. Yatdan çıxdı getdi. Bəmi düzəltdilər, aman Bərzikan nə oldu? Geçenlerde, geçen il Xoyun o şey, Qotur məntəqəsində zəlzələ geldi. Bütün evler dağıldılar. Mən geçenlerde onun haqqında o tarafa giden bir adam dedi o tarafdaydım. Dedim o deprem oldu, zəlzələ olmuştu, onlardan ne haber? Dedi hüsnü dedi, eyni hemen dedi, felaket yerindədir, evler dağınaqdır. İnsanların bazı da köşkü gittiler başka kentlere. Bazı da o xarabalıqda hala devam edirlər. Yani duvarlar cırıqdır, gəlki burada naylon tutublar. Baxın evin içinde yaşayan adamlar naylon tutublar. Bu bildiyle yüz verip de. Bizim eğer rəsanəmiz olsa, bizim adam ki oraya gidip de, görüp de, zahmeti çekip bu işin elinde çıkartıp iki tane əkiz satsa, bir tane film yiyorsa, ya bir defa orada bir adamı danıştırsa, biz bu yalancıları, böyle o deyirle, yuvasları kimin kovabilir? Esas mesele Mehmet Bey, gerçekten ve gerçekten bütün alanlarda, bütün itirazlarda, bütün bu felaketlerde bizim zayıfımız rəsanədir. Aman gençleştiğinde buna pul lazımdı. Buna profesyonel bir dürbün kamera mı lazımdı? Yok değil. Milletimizin o düşüncesi lazımdı. Ki elinde tuta. Bura filan çetti. Bura filan yoldu. Berbattı, dağılıptı. Maşınlar dağılır. Bura filan şehirdi. Havanın bir kadar kirlidir. Bura filan göldü. Qurumaqdadır. Bura filan çaydı. Zehirlenipti. Yani bunu iki tane cümle kurmak ne menedir ki? Ben olmuşum bununla danışıyorum. Niye? Çünkü ben görürüm. Görürüm ki biz orada çok çok aksayırız. Ama onu aksarmağın Mehmet Bey çok rahat yerini doldurabilir. Yani çok zor iş değil. Adamı gönderesen bir yerden mesela tecrübe kazanabilirsin. Yok. Diyelim çok sade. İki cümleyle. Öz fikrini demeyeceğim. Rejim belirlediği, nem kim belirlediği, suyu kim kesti, kim havanı çirkletirdi, kim bu felaketi var. Hiç bir lüzumu yok. Hiç. Özünü de derslere saradan zöğüt tıklıyorlar. Yadımda da şeyde Muvan'da bir felaket yaşadı. Ağaçları kesildiler. Orada bir dostumuz, Akkas dostumuz da tıklandı. Diyelim bu bir tane film, bir tane bölgenin felaketini dünyaya yayabilir. Saksıtepe'de iki tane, üç tane video oldu. Saksıtepe olayında kütler doldura tüylerin evine. Orada uşaqları vurdular, avıtları vurdular. Felaket yaşattılar. Ne oldu? Üç tane, dört tane video. Videoda danışan da yok idi. Danışan bir hanım idi, bir uşaq idi, ağlayan uşaq idi. Bir əkiz uşağın gözü qaralmış ağlayırdı. Baxın, o bizim məzlumiyyətimizi dünyaya çatdıracaq ən böyük bağırtıdır, en büyük haraydı, en büyük sesti. Mehmet Bey, biz bunlar da burada zayıf yaşayırız. Böyle niye bunlar danışırız? Çünkü derdimiz oradandı. Bizim o medyamız, o görüntülerimiz, videolarımız doğru düzgün çekilse, ben bayağı gördüm, gerçekten bu da adam yeri geldi, adam teşekkür ediyor. Ben gördüm mesela sizin TV, bayağı çok zayıf bir medyadır. Ama gidip her ne modelinden, her ne edebiyatının arasına video yığır. Yani bunu bizim her adamımız yığa bilər. Her gencimiz yığa bilər. Herkesin elinde böyle mücəhhəz, böyle çok güzel kameralı dürbünler vardır. Bu boşluğu doldurmamız lazım. Değerli milletimiz. Her hamısımız.
Bu boşluğu doldurmamız lazımdı. Bizim sesimizi dünyaya yansıtmak için de öz kimliğimizle, öz dilimizle çalışın, biraz temiz danışın. Ne olacaktı? Felaket yağıp başımıza. Bir felaket de bizim dilimiz aradan gitmesidir. Öz dilimizle temiz danışın da duvar yıkılıp başımıza. Milletimiz imdad edin. Bak, bir cümledir. Bizim dilimizi kanan Kuzey Azerbaycanımız var. Bizim dilimizi başa düşen Türkiye'miz var. Türkmenistan var, Kırgızistan var. Türk devletleri var. Bizi de kurtaracak, bizi de mutlu edecek, bizim de yanımızda olacak bunlar var. Mehmet Bey, ben bir şeye de işaret edeyim burada. Bilmem ne kadar haber doğruydu, doğru değildi. Kesin akşam gece yarısında bir canlı yayın izledim. Orada sürekli onu yazdılar. Yazdılar ki Van'da Türkiye'nin Hilal Ehmer'i, Van'da şeyde bağışlayın, hatta Merzrazı'da, Koyna'nın birisi de Van sınır bir. Merzrazı birisi o akşamlarda kapanır da bir saatten sonra bağlıdır. Orada bilmem ne kadar doğru. Eğer doğru olursa gerçekten bu rejimin yüzü kararlılığını yani haddi hududu yoktu. Dedi orada Hilal Ahmer Van, Türkiye'nin Hilal Ahmer gözlüyor. Kimse kapını açıp bunlara yol veren yoktu. Eğer bu gibi vaziyetler doğrudan da yaşayırsa bu rejimden kurtulmamız çok çok önemli, önem taşıyır. Yani bu felaketten daha çok bu rejim başımıza felaketti. Bu sistem bizim başımıza felaketti. Ben burada nokta koyarım Mehmet Bey. Ama geçek biraz da ne etmemiz lazım dedik de bu video görüntü yığmak, haber paylaşmak bu görevimizdi. Bizim gerçekten de Mehmet Bey, yazarlarımız, şairlerimize bakıran hamısı kollarını sırmalayıp ellerini gelene yardım edildi. Ben gene buradan gene diyelim bir koyda olarak özümde diyelim. Koydaşı dostlarımızın tarafından diyelim bu sözde. Söyle Mehmet Bey, sizden işte. Koya çalışın gelmeyin. Çünkü koydan çokları gitmek mecburiyetindedir. Başka şehirlere gidildi orada yerleşsinler orada. Hele soğuktan bir gol ölmesinler. Diri kalsınlar anlamında. Ben görüyorum Urmiye gidenler vardı. Tebriz'de evimiz size açmışım diyenler vardı. Konaklamak çağrışları vardı. Bunlar çok çok güzeldi. Bunlardan sevinirim. Bak bir bu felaket bir tarafa. Bir taraftan daha mı sevindirecek bazı hareketler de vardı. Bütün hünermetlerimiz görüyorum ki çokları o merdumu ya milletin içinde saygı duyulan adamlarımız meydandadırlar. Gece yarısı şüphe kimin canlı yayın pahşeliler, köməkinizi etmemiz lazımdı. Benzin necə çatdır? Yoxdur orada. Yoldaşlara benzin verin. Maşında kalanların buharlarını işlədirlər. Benzin yandırır. Onlara yardım edin. Bir bizden geçinin diyenler vardı. Ve koya da az gelin. Koyuların hemahenc olun. Gelende onlar da işlerinden koyusuz. Çalışın ki uzaktan yardım edersiniz. Çalışın ki onlar dediği noktada planlaşın. Onlar dediği kimin bütün bölgelere bölüşün. Yani bölüşüp ekip olarak gidin. Gidip sizde. Elinizden tedavi gelir. Perestarsız, döktüğünüz, ben görüyorum yola çıkanlar vardı. Buradan hamımızın elinden öpürem. Ancak ve ancak ekipleşin. Bölüşün. Deyin ha, mesela bu bölgeye, sağ bölgeye biz gelir, sol bölgeye biz gelir, filan kentte biz gelir. Yani hamı gitmesin bir tarafa. Bazıları yattan çıksınlar, onu yazıktılar. O sebeple bölüşün, imkanatı da bölüşme, özünüz, bu bölünler imtihanı da var. Özünüz oturun bu imkanatı bölüşmeye, ekipleri bölüşmeye, imdad etmeye, kömek etmeye bölüşün bu şeyleri. Ve her yere bu insanlarımıza yardım edin. Yani biri yattan çıkmasın. Gerçekten bu bir tane içeriden bana tapşıran dostlarımızın sözüydü, bu da sizden paylaştım. Mehmet Bey sözüm uzandı, bağışlayın. Sizden eşit buyurun. Nece yardım etmemiz lazımdı? Milletimizin yanında nece olmamız lazımdı? Mesut Bey, dediğiniz kimi yardım diyende yani bir devlet organı var ki biz çok onlara güvenmiyoruz. Son daha önceki olaylarda görmüşük. Ne kadar yalan haber paylaşmalarını görmüşük. Ve elan ile iki tane yalan haberini burada dedik da bir benzin meselesinde, biri çadır meselesinde. Daha önceler ben yadıma gelir bir seri ya bu televizyonda dile getirmişim. Özüm şəxsən bunu təcrüb eləmişim. Şirazla Abadan arasında bir dənə Polikoş adında gədik vardır. Biz qarda orada gir elədik, nə qalıya qayıda bildik, Abadaya qayıdaq, nə qabağa gedə bildik ki, Şiraza yetirək.
Bəlkə indi dəqiq yadımda deyil, bəli 20 saatdan bir şey az biz orada demək olar gəldikdə qarda qaldıq. Nahar saat 2 idi ki, şofer otobusun televizyonunu açdı. Ki görə xəbərlər nə mənə deyir, da saat 2-də televizyon xəbər deyir axı. Televizyonu açdı ki görək nə deyir. Əvvəl xəbər ki görsətdi, helikopterlər idilər ki, Polikoş gəldiyində qalanlara pətu gətirirdilər, isti yemək gətirirdilər və imkanat gətirirdilər və orada da bunları paylayırdılar. Yəni hamı birdən şoförə televizyona əlbəttə yaman dedi və şoförə çığırdılar ki, onu bağla. O gəldikdə qalanlar biz idik, Məstur bəy. O gəldikdə qalanlar biz idik. Əgər bir helikopter gəlmişdi, ən azı bizə də pətu yetirməsəydi, məsəl deyirəm, bizə də yemək yetirməsəydi, ən azı bir helikopterin o səsini bir kere eşitlərdi, axı gəlmişdi oraya. Cəmi cümü də yadımdadır, 14-15 dənə otobus uyduq qalmışdı orada qarın arasında. Bu bir təcrübədir ki, mən gözümlə görmüşəm, mən bunu yaşamışam, mən bunu deyəm. Və televizyon həmən ləhzə özür yalan xəbəri görsədib, onu da gözümlə onun üçün deyirəm ki, bayaq işarə elədik, siz də buyurdunuz. Mən bəli istədim bir daha da təkid edəyim ki, bunları biz qoruq bir kənara. Əgər də bir köməkliklər eləyə bilsələr, bilmirəm, eləsinlər, biz demirik ki, eləməsinlər. Zaten vəzifələri də eləyələr. Ha? Burasında deyim, zaten vəzifələri. Ama biz burada danışırıq və deyirik ki, mərdum, millət, özün nə cür yardım eləyə bilir? Baxın Məsud bəy, daha öncəki zəlzələrdə mən yadımda ki, komitə imdada verilmiş olan mərdumi yardımlar getdilər Suriyədən və Lübnandan baş çıxartdılar. Xəbərləri də yayınlandı o zaman. Hətta etiraz eləyənlər oldular. Yəni İranın rəsmi mediasında da bu xəbəri yol açdı. Mərdum köməklik edir, filan şəhərdə zəlzələ gəlib ona və bu köməkliklər getdi Suriyədən baş çıxartdılar. Onun üçün mən şəxsən bu komitə imdad olsun, Hilal Əhmər olsun və bu kimi zatlara mərdumun köməklik göndərməsinə tərəfdar deyərəm mən. Biri göndərir, özü bilər. Bəli, mən təyid eləmirəm. Bunu yenə də deyirəm. Niyə təyid eləmirəm? O daha öncələr yaşadığımız acı təcrübələr əsasında. Yaxşı? Və insanların köməkliklərinin gedib ayrı yollarda ayrı məsrəflərə yetirilməsinə şahid olduğumuz üçün. Amma gəlir millətdən söz açanda burada quruhay mərdumi deyirik da, yaxşı. Burada da bir məsələlər var. Yine biz qayıdacaq Vərzğan zəlzələsinə. Çünki düzdür, bu arada Miyana zəlzələsi də üz verdi ya bir müddət bundan öncə Qotur, elə ki, Xoyun Qotur məntəqəsində də zəlzələ yüz verdi. Bəli, Bərzğan zəlzələsi daha geniş bir zəlzələ olduğu üçün, daha ağır xəsarətlər ortaya çıxartdığı üçün, hətta daha davamlı olduğu üçün, mən yadımda da elə bir, haradasa 10 gün filan Təbrizin özündə bilə insanlar parklarda yatırırlar. Ən azı Bərzğan zəlzələsi yaydaydı, parkda yatmaq olurdu. Bugün nəmsi Xoyda bu dərəcədə, yəni parkda yatmaq da imkanı yoxdur. Baxmayaraq ki, millətin böyük kəsimi məcbur olub xiyaban qıraqlarında yatır. Qoyuqda, bu qar yağışın içində. Bəs bu quru, indi bu quruhlardan biraz danışmalıyıq. Bir məsələ burada ortada vardır. O da budur ki, biz Bərzğan zəlzələsində adamlar var idilər ki, o günləcən üz-üzə görməmişdik. Amma o Şəhriyar Heydər Babaya salamında deyir ki, burada dağlar daşlar bütün mənlə tanışdır. Görcək məni Heydər Baba danışdır. O qədər bir-birimizi uzaqdan tanıyırdıq, üz-üzə görməsəydik. Bir-birimizə o qədər güvənirdik ki, az zamanda eləyə bildik o şəbəkələri yaradaq. Biz deyəndə bütün fəalları deyir, amma o şəbəkələri yaradaq. Zəifləri var idi, o şəbəkələr bütün bir gecədə yaradı. Zəiflər var idi. İndi gələk o zəifləri bəlli. Məsələ, mən gedib gözümlə gördüyüm bir hadisələri burada dilə gətirmək istəyirəm. Məsələn, Təbrizdən ki, gedirdin Fərzxan tərəfinə, o zəlzələ bölgəsinə ki, daxil olurdun. İlk kətlərə ki, girirdin, baxırdın, gördün, caddə qırağında sudur, pörküblər o ab mədəni, ha, ab mədəni qapları, bu mədən sular.
qarpızdır, filan, yani ne mənə ki çumanağa gələk, da dən qırağında, künün qabağında özü yayı, künün qabağında qalıblar. Yani heç kəsə də ehtiyac deyil. Kimsə də gəlib götürüb apardı. Tamam. Ama birden biz xəbər aldıq, gördük ki, bəzi kətlər var ki, uzaqdadılar və onlarda hətta bu içməli su belə müşkülləri var. Ya peto ehtiyacları vardı, ya mesela bir imkanata yiyip içmeye ihtiyaçları vardı. Bunları birden soruştuk. Kimden soruştuk? O yerlilerden soruştuk. O mahallede yaşayanlardan soruştuk. Tamam. Yani istedim bir söz diyeyim. Tərəf Təbriz'den vururdu. Sinop sözünüzü istedim bir daha burada dile getireyim. Təbriz'den maşının dalını doldururdu. Yemeye, içmeye. Bunları gözümüzden gördük. Biri arayışı mesela. Arayışı diyeyim de burada o behtaşdı daha çok. Biləsə, biləsə deyim. Mesela sabından, biləsə deyim, paydan filandan. Ben gözümden gördüklerimi deyim ama maşının dalını doldurmuştu. Getmişti orada paylıyordu. Biri yemek getirmişti. Hatta qəza pişirip getirenler var idi. Beləsi, hərə bir izah gəlmişdi. Bəli, nə iş görürlər? Məsələn, Təbrizdən ki, girirlər elə o zəlzələ bölgəsinə, elə o əvvəl kəndəki yetirirlər, nəhayət ikinci kəndəki yetirirlər. Orada boşaldırlar yüklərini, bir iki dənə əks salırlar və qayıdırlar. O kətdə qalır qəza qoxur və biz məhəllələrdən soruşuruq ki, deyirlər filan kətlərə aparın. Sağ olsunlar, yani Azərbaycan millətində ciğer seçen, bilirsiniz bizde o artıq tamahlıqlar yoxdur. Məhz bəy, necə siyasi cəhətdən bizde o artıq tamahlıqlar yoxdur. Biz təkcə millət xeyir millətin torpağına göz dikməmişik. Baxmayaraq ki, torpağımıza göz dikənlər var. Çox calibdir. Kətlilər deyirlər, ha, bizə ehtiyac deyil. Aparın filan yerdə filan kəndə, yadları yadından çıxıbdır. Oraları aparın. Tamam. Qayıdaq indi öz işimizə. Baxın, bu şəbəkələr istəyirəm deyəm, biraz təqviyyət olunmalıdır, Məsud bəy. Əgər Təbrizdən, Ərdəbildən, Zəncandan, hər hansı şəhərdən, Urmiyədən imkanı olduğu qədər dediyiniz kimi mali yardım göndərsələr, elə Xoydakı fəallar özləri bilirlər. Nədir bunu? Hətta çox təmin eləsələr, təxfiflə demək olar, təmin eləyərlər, daha ucuz başa gələr. Bunları təhiyyə eləyərlər, aparalar oralara. Bu bir. İkincisi, onlar ki istəyirlər huzurən gedələr, hətmən getmədən öncə bu dərnəklər vardılar, bayaq siz işarə elədiniz, dərnəklər vardılar, tanınmış milli faallarımız vardılar, istəmirik televizyonda bunların adını gətirək. Amma elə qətən o adam ki, geçməliyə o bilir ki, onlarla daha öncədən rabitəyə girsinlər, danışsınlar, ağa nə mənə lazımdır, hara lazımdır. Həmən burada Xoydakı milli faallarının da boynuna daha ağır yükdür. Bunlar da ilk vəzifələri, Məsud bəy, bağışlayın, mən görürəm bu bölüm sona çatır, amma bir iki nöqtə var. Bunları deyim sonra bu bölümü Yapabilirim. ünvanlandırırım. Başla. Dedim, ilk vəzifə ki, Məsud bəy, siz de dediniz, mən de dedim. Media baxımından, rəsanə baxımından Xoydakı faallarımızın, bəlkə millətimizin boynuna ağır bir yük düşür. Əvvəl gərək onlar çalışalar öz səslərini dünyaya çatdırırlar. Dünya deyəndə lazım deyil Vaşinqtona çatdırırlar ki. Dünya deyəndə məsələn Təbrizə çatdırırlar, Ərdəbilə çatdırırlar, Tehrana çatdırırlar, Azərbaycana, Türkiyəyə çatdırırlar. Biləsdir. Yaxşı. Əvvəl gərək onlar çalışalar səslərini çatdırırlar, ehtiyaclarını səsləndirələr, nələrə ehtiyacdır. İkincisi, onlar gərək dəqiqən bir dənə nəxşə hazırlayalım. O nəxşəsini qoyalar qabaqlarına. Məntəqə-məntəqə çox rahat biz özdə bilirik da, Məsbəy, sən özün elə Xoydusan da yaxşı da xəbərin vardır. Biz bilirik da, bugünlərimiz Xoyda filan kətdə, əgər filan kətdə də milli faalımız olmasa, filan kəndə yaxın, məsələn, Behman kətdə bizim filan kəs tanır ki, milli faalıdır, etimadımız var. Milli faalı burada buna xatir deyirəm ki, şəbəkəni yaratmaq üçün etimad eləmək də lazımdır, yaxşı. Bunların bir listini çıxartsınlar, şəhərin xəritəsini qoysunlar qabaqlarına. Ağaca Perə məntəqəsində filankəslər var. Var kəndində filankəslər var. Evoğlu tərəfində də ki, deyirlər təxribat güclüdür. Məsələ, oralarda Həşəri kəndi var, Behmanlar var. Filan kəndlərdə filankəslərimiz var. Bunlarla irtibata keçəcək bəy. Vəziyyət nə cürdür? Bir amar özəllərində olacaqdır. Nələr ehtiyacdır? Ehtiyac olanlar da özəllərində olacaqdır.
Tamam. Yani həm rəsanə işi görə bilirlər, həm bu ehtiyacları. Sonra Təbrizdən, Urmiyədən, hər yerdən, hər dəbildən, Zəncandan, Qəzvindən, Tehrandan hər nə mənə yardım ki gəlir, mən buna görə deyirəm ki, ruhi iş, yanı gərək ruhi iş deyəndə quruhun mənası vardır. Quruh yığıncaq deyər ki, toplum mənasındadır. Yani cəmiyyə mənasındadır burada bu. Rəvabit tərif olunur bir-birinə. İndi o bir şəhərlərdən yardım göndərəndə vaxtı bu tanınmış qruplarına NGO-lar vardılar, tanınmış qruplar var, tanınmış milli faallar var. Bunlarla irtibata geçsələr. Misal deyirəm Məhsud bəy, biri Təbrizdən 50 dənə xətt gətirir. Misal deyirəm, biri də Ərdəbildən 50 dənə gətirir. Bunların yüzü də Həşəri kəndinə getməkdənsə, məsəl deyirəm, aşağı Həşəri kəndində 20 dənə ehtiyacdır. 20-si gedər o kəndə, məsəl deyirəm, 50-si gedər var kəndinə, 50-si gedər ayrı kəndə, məsəl deyirəm, üzr bölüşürlərlər. Onun üçün bu tövsiyəmdə son dəqiqələrimizi də əlbəttə açdıq. Mən bu tövsiyəni də istədim bir daha dilə gətirəm ki, lütfən ruhi işdəki deyirik, həm xoydakı fəallarımız, bu quruhu vaqəən yaratsınlar. Quruhu yaratmaq lüzumdan bu mənada da gəlirlər oturalar bir masanın arxasında. Ən azı əlimizdə telefon var da danışırıq da. Kinə deyirəm o Fərzğan zəlzələsində biz bir müddətdən sonra bu rabitələri yarada bildik da zəh vırırdıq. Ağa filan yerdə nə mənə lazımdır. Oydan mənə zəh vırırdılar. Biz istəyirik məsələn bilmirəm, Pərdi Buxarində mənə belə bir zat dedilər təyin edək, yadımdan çıxıb, ya Pətu dedilər, indi Tuziyat yadımdan çıxıb da, həman yerə gördüm ki, zatdan da istəyirlər, göndərələr, Ələmdar Cəcərdən, Sulfa tərəfindən də istəyirlər, göndərələr, bir də bir yerə istəyirlər. Baxın, bunların vaxtı, mən özümdə xəbərim yox ki, orada nə var. Amma orada da bizim ayrı dostumuz var. Zəhv vırıram, amar alıram bunlardan. Dəqiqən bu işləri ki, biz gördük ha. Zəhv vırdım, amar aldım. Ha, filan yerə bu qədər ehtiyacdır. Behman yerə. Zəhv vırdım bunlara dedim. Xoya dedim, ha, siz Behman yerə aparın. Ələmdardakı dostlarımıza dedim, siz qədər filan yerə ehtiyacdır. Bu şəbəkəni çox rahat yaratmaq olar və yaradılmalıdır. Belə olmasa, baxacaq, görəcək ki, bir şəhərdə, bir kətdə Fətullar üst-üstə qalanıb, məsəl deyirəm, başqa bir yerdə insanlar gecəni soyuq ya ac yatırlar. Orada Məhməd bəy, biz bu bölüm biraz uzandı, ancaq bir ara verək. Arada elə o fəlakətdən şeyrəm dolayı olan videolar əksində paylaşılacaqdır. Yenə də o fəlakəti necə yansıdan video əkizlər olsa mütləqə bizə də göndərin. Bizim əlimizdən gəldiyi qədər öz səhifələrimizdə və özəlliklə də Günah TV-də paylaşmağa burada vəzifəmizdir. Bizə də göndərin. Biz də daha da bunu geniş səviyyədə yaymağa hazırıq. Bir ara verək, aradan sonra ikinci bölümdə yenə də qulluğumuzdayıq.